qabaqki illərdəki kimi indi bədii kitablar, povest, roman, şeir, belə şeylər demək olar ki, yox dərəcəsindədir. Günə neçə kitab satırsınızlar? Yox, sayın, günə elə olur, heç kitab satmırıq. Elə olur, 5-ini satırıq. Elə olur, 6-sını satırıq. Günə də heç olur, heç satmırıq da. Ümumiyyətlə, bu kitab işə gəlirli işdirmi? Yox. Harada görmüşsünüz ki, kitab satan adam varır adam olsun. Ya onu heç yazan da varır olmayıb da. Bəs hardan da burada sizə bu maraqdır? Maraq necə? İşsizliklə bağlıdır. Məcburlarımın işsizliklə bağlıdır. Azərbaycan insanı niyə kitab oxumur? Bu sual son dövrlərin ən aktual müzakirə mövzusudur. Səbəblər müxtəlifdir. İnformasiya texnologiyalarının insanların həyatına daxil olması, internetdən istifadənin artması, kitabların keyfiyyət, nəşriyyat, satış problemləri və insanlarda mütalə bazarının az olması. Bəs ölkə ziyalıları bu məsələ ilə bağlı nə düşünür? Bu dəfə sualımızı kitab oxuyanlara yox, kitab yazanlara ünvanladıq. Onlar əhalinin, xüsusən də gənclərin kitablara marağından, mütalə həvəsindən razılarmı? Filologiya elmləri doktoru, Beynəlxalq Ekoinformasiya Akademiyasının akademiki Vaqif Arzumanlı deyir ki, kitabın maraq azalmasının səbəbi gənclərin internetdə daha çox zaman keçirməsidir. Ancaq heç bir texnika kitabı əvəz edə bilməz. Bugün nə qədər kompüter texnikası çox olsa da, internet güclü olsa da, heç bir internet, heç bir kompüter kitabın əvəz eləyə bilməz. Kitabı kompüterə köçürürlər ki, cəmaata çatdırsınlar. Mən çox təəssüf edirəm ki, müasir gəncliyimiz gözəl-gözəl romanlarımızı, xüsusən tarixi romanlarımızı, povestlərimizi oxumurlar. Tarixi povestlərimizi, romanlarımızı oxumadan bizim gələcəyimizə baxışlarımız çox məhdud olacaq. Elə xalqlar var ki, məsəl üçün, Baltik xalqları, Litvalılar, Latışlar, Estonlar, Finlər, İrlandlar, İngilislər, bunlar almanlar, bunlar kitab oxuyan xalqlardırlar. Biz niyə, Azərbaycan türkləri niyə geri qalmalıdır? Azərbaycan türkləri gərək, onlar təbiətin şıltaqlığına baxmayaraq, təbii şəraitin çətinliyinə baxmayaraq, onlar kitabı oxuyurlar. Amma əlinə kitab al, ged otur bir ağacın dibində bir kitab oxum. Bu şəraiti olan, təbii, gözəl şəraiti olan biz Azərbaycan türkləri təəssüf kitabı az oxuyuruq. Şair, publisist Əvəz Qurbanlı deyir ki, kitaba marağın az olmasının səbəbi insanların sosial problemlər məngənəsində sıxılmasıdır. Bu, rəhmətli Əlbala Hacızadənin bir sözü var idi kitabla bağlı. Deyirdi, kitab almaq istəyənlərin, kitab oxumaq istəyənlərin pulu yoxdur, pulu olanların kitab oxumaq həvəsi yoxdur. Yəni, bu tendensiya, bu ziddiyyətli tendensiya kitabın oxunmamasına gətirib çıxardır. Azərbaycan insanı kitabı necə oxumalıdır? Gündəlik çörək, əgər gündəlik çörək puluna başı qarışıbsa, kitab necə yadına düşə bilər? O necə gözü görə-görə ki, məsələn, uşağı acdı, gəlib bu otaqda kitabı oxuya bilər. Onun fikri yenə qalacaq, oxuya bilməyəcək. Bax, budur məsələ. İqtisadi sistemlə bağlı, yaşayış, belə deyək, sosial problemlərlə bağlı insanların başı qarışdı ancaq öz güzəranını həlləməyə. Onun üçün lazım deyildi. Məsələn, bugün Mübariz İbrahimov boyda dünyada qəhrəman yoxdur, mən hesab edirəm. Elə bir qəhrəman var, yoxdur. Heç tarixdə mən rast gəlməmişəm, Mübariz İbrahimov boyda qəhrəman. Hansı bir xalqın sivil, normal yaşayan bir xalqın, inkişaf etmiş bir dövlətin hansı belə bir qəhrəman olsaydı, indi onun haqqında filmlər çəkmişdilər. Yəni, milyardlarla pul qoymuşlar, milyonlarla pul qoymuşlar və dünyaya təbliğ edirdilər. Demək, bu bizim bədii əsərimizin qəhrəmanına çevrilə bilmədi Mübariz İbrahimov. Bədii əsər yaranmadı. Niyə yaranmalıdır bədii əsər? Hər bir yazıcı, hər bir romancı yaşadığı cəmiyyətin bir hissəsidir. Yaşadığı cəmiyyətin problemlərinə şərik bir insandır. Yaşadığı cəmiyyətin aqressiyasını özünə hopdurmuş bir insandır. O necə yazıb yarada bilər? TGDK-nın dərsliklər üzrə eksperti İbrahim Qüliyev kitabların peşəkar hazırlanmamasına diqqət çəkərək bildirir ki, nəşriyyatların bu işə qeyri-ciddi yanaşması insanların kitaba marağını öldürən ən başlıca amildir. Bizim Azərbaycan dili və ədəbiyyatı dərsliklərinin nə qədər primitiv hazırlanması, həmin dərsliklərin nə qədər aşağı səviyyədə, tələsik bu orta ümumi təhsil məktəblərindən danışırıq. Hazırlanması göz qabağındadır. Həmin kitablarda sadəcə olaraq mən bir kitabda ədəbiyyat dərsliyində 120 dəfə işlənmiş şeir sözünün özünün 60 dəfə bir formada, 60 dəfə başqa bir formada yazılışını görəndən sonra başa düşdüm ki, bu dəqiqə kitaba qarşı elə bir naşirlər özü, kitabı yazanlar özü, kitabı çap edənlər özlər o qədər laqeyd münasibət bəsləyirlər ki, öz məhsullarına və təbii ki, gənclər də, yəni acı məktəb şagirdləri həmin kitabları
Məncə heç bir ürəklə oxuya da bilməz. Dəqiqə internet daha çox kitaba marağın azalmasına səbəb olub. Çünki gənclər səhərdən çox vaxt axşama qədər internet arxasında olur ki, bu da istər-istəməz, yenə deyim, kitaba qarşı soyuq münasibətin yaranmasını gətirib çıxarır. Kitabxana net portalının rəhbəri Aydın Fən Əbulov isə deyir ki, indi gənclər daha çox elektron kitablar oxuyurlar və maraq heç də az deyil. Və bu artım daha çox internet və elektron şəbəkələrdən kitabları oxuyan insanların hesabınadır. Xüsusən də yeni nəslin hesabınadır. Ümumiyyətlə, dünyanın hər yerində belədir ki, əgər hər hansı bir ölkədə, dövlətdə 20% insanlar, millətin 20%-i, cəmiyyətin 20%-i oxuyursa, bu savadlı cəmiyyət sayılır və orada intellektual oxucuların çox olmasına dəlalət edir. Bizdə düzdür, bu hardasa 13-14% təşkil edir və bu nəinki oxumaq, həm də mütaliə ilə yanaşı, eyni zamanda yazı ilə də bağlı biz maraqlı bir prosesin, dəyişilmə prosesinin izləyirik. Tutalım, indi heç kim əl yazısı ilə nəyisə yazıb məktub yollamır, amma hamı SMS, ismarac, elektron poçtun imkanlarından istifadə edib elektron məktub və yaxud sosial şəbəkələrdə çatlaşırlar, sosial şəbəkələrdə yazışırlar, şərhlər yazırlar. Deməli, insanlar əvvəlki illərə nisbətən daha çox yazmaya başlayırlar və daha çox oxumağa başlayırlar. Yəni, baxımdan mən kifayət qədər, yəni nikbinəm, çünki gənclərin həm yazan, həm də oxuyan gənclərin sayı getdikcə artır və çox sürətlə artır. Tutalım, saytların biri bu yaxınlarda kiçik hekayə müsabiqəsi keçirtdi və o müsabiqədə 500-ə yaxın bəlkə də orada materiallar göndərilmişdi. Bu deyilənlər ekspertlərin, aydınların fikirləridir. Təbii ki, hər bir fərdin öz səbəbləri var. Bu sualın cavabını siz də özünüzdə və ətrafınızda axtarın. Sonuncu dəfə hansı kitab oxumusunuz və ya kimə kitab hədiyyə etmisiniz?